Elhamdülillahi Rabbil Alemin. Vessalatu vesselamu ala Resulina Muhammed. Ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Geçen dersimiz Allah subhanahu teala'nın uluf sıfatından oldu. Ve bildik ki bu sıfat Allah subhanahu teala'nın zatı sıfatidir. Yani Allah subhanahu teala'nın zatından ayrılmayan bir sıfatdir. Ve zatıyla qaim bir sıfatdir. Ve hemçinin keçen derste qeyd elədik Allah subhanahu teala'nın istava sıfatı. Ve istava sıfatının el-uluf sıfatından fərqi oydu ki, istava Allah subhanahu teala'nın feili sıfatıdır. Aydındır. Mesela sual verilsə ki, Allah subhanahu teala göyləri ve yeri xəlq etməmişdən qabaq istava sifətinə, yəni bu feili sifətə növ olaraq, yəni malik idi. Biz deyirik ki, bizə məlum olan budur ki, Allah subhanahu teala göylər və yeri xəlq edəndən sonra əşinə istava idi. Bizə məlum olan budur. Və məlum olmayan barəsində hökm vermirik, ancaq onu deyirik ki, Allah subhanahu teala kainatı yaratmamışdan qabaq və yaradandan sonra və əşinə istava etməmişdən qabaq və əşinə istava edəndən sonra fərq etməz, onun barəsində uluf sifəti sabit idi. Yəni, Allah subhanahu teala zatı ilə, bütün sifətləri ilə, şanı ilə, bütün feilləri ilə, ucalıq sifəti ilə sifətlənib. Bu, onun zatı sifətidir və onun zatından ayrılmaz bir sifətdir. Həmçinin, keçən dərsdə, İstavanı əlaqəli bəzi məsələləri qeyd elədim. Və istəyirəm bu dərsdə bidət əhlinin bəzi şübhələrini gətirəm. Və istava barəsində onların əsas və məşhur şübhələri budur ki, istava kəlməsini istavlə mənasında yazırlar. Çünki istava ərəb dilində məlumdur. Bir şeyin üzərinə çıxmaq, yüksəlmək, bir şeyin üzərində qərar tutmaq və s. Amma bidət əhli bu istava ləfsini istavlə, yəni hökmə altına aldı. Bu məna ilə təvilləyirlər. Və ümumiyyətlə, bidət əhlinin fərq etməz. Bunlar, yəni əşarilər olsun, ya maturidlər, ya suflər, ya cəhmi, qədəri, rafisi fərq etməz. İstər bu məsələ olsun, istər qeyr məsələlərdə. Bidət əhlinin belə bir vəsfi var. Necə ki, İmam Şatibi Rəhməhullah Əl-İhsan kitabında gətirir bunu. Deyir ki, bidət əhli üçün önəmli olan dəlilin mövcudluğu deyil. Yəni, bu məsələdə Qurandan və sünnədən dəlil var ya, yox. Bu, onlar üçün önəmli deyil. Onlar üçün önəmli olan o dəlilin əqidələrinə uyğun olub-olmamasıdır. Məsələ, haqq əhli necədir? Haqq əhlinə görə birinci dəlil tapılar, düzdürmü? Sonra o dəlil üzərində hökum qurlar, əqidə qurlar. Yəni, təməl atılar, sonra bina tikirlər. Bunlar isə yox, birinci binanı tikirlər, sonra təməlini axtarırlar. Yəni, özlərindən birinci bir əqidə qururlar, əqidə, batıl bir əqidə. Və sonra baxırlar, çıxırlar axtarışa. Görək, qurduqları bu əqidəyə nə tapacaqlar Quran və sünnədə? Nəsə tapsalar, deyirlər ki, hə, bu ayə, bu hədis bizim etiqadı təsdiqləyir. Nəsə tapmasalar, təvilləyəcəklər. Məsələn, tutaq ki, hədis. Əgər bir hədis səhih olsa və bidət əhlinin etiqadına uyğun olmasa, onlar o hədisi rahat bir şəkildə rədd edərlər. Və bir hədis uydurma olsun, fəqət etiqadlarına uyğun olsun. O hədisi qəbul edərlər. Çünki onlar üçün önəmli olan hədisin səhih olub-olmamağı deyil, öz etiqadlarına uyğun olub-olmamağıdır. Bu hədisdə belədirlər. Quran ayələrində isə bunun oxşarıdır. Ayəni rədd edə bilmədiklərinə görə qaçırlar ayənin təvilinə. Təvil də inkardır, təhrifdir, fərq odur ki, dolayısı yoluna təhrif edirlər. Və bu ayəyə də belə yanaşırlar. Görüblər ki, Quran-ı kərimdə Allah subhanahu teala 7 yerdə məhz istavadan danışır. Yəni, Allah subhanahu teala'nın
uluf sifatini Kur'an'da ispat eden ne kadar ayet var? Kim diyor? Üçüne yakındır. Yani 300'den artık ayet var. Mesela Allah'ı zatıyla, feyliyle, şanıyla uluf sifatine delalet eder. Ama mesela feyli sifat olarak istavaya delalet eden 7'de ayet var. Ve bunlar da bunun şahididirler. Her gün de bu Kur'an'ı okuyurlar. Ona göre mecbur olublar bu ayeler tevhilləsinler. Ve deyiblər ki, Allah subhanahu teala köyleri yeri xelq edəndən sonra ərşinə istava etdi, yəni ərşi hökmü altına aldı. Ve iddia elədilər ki, istavanın mənalarından biri də istav elədi. Yəni hökmü altına almaq. Məsələ, əslində, mən ərəb dilində rast gəlməmişəm. Ki istavaya istavla mənası yüklənsin. Düzdür, məsələn, bəzi lüğətçilər deyiblər. Deyiblər ki, məsələn, istavanın 20-dən çox mənası var. Amma məsələn, mən özüm şəxsən onlara etibar etmirəm. Çünki o lüğətçilərdən eləsi var ki, bidətçidir. Məsələn, tutar ki, Zəməxşəri. Nə olsun ki, qramatikada güclüdür. Amma etiqadı muqtazilədəndir. Ona göre ister istemez bidət ehli bu şey dikkatliyin. Hatta Arab dili lügatini de çorluyublar. Mesela Arab dilini okuyanda nahf elminde bunu görürsün. Hatta mesela bidət ehli olup dilçi bir alim ama etiqadı yani sahih değil. Ama dilçi alimdir. Hamı onu dilçiliği de imam kabul edir. Ve öz məqamından istifadə edir. Ve Ərəb dilçiliğinde elə qaydalar koyub, onun fərqinə varmayan o qaydanı götürür. Ama aslında o qaydanı götürməklə hər hansı bir sifət iptal olundu, ləğv olundu. Məsələn, məşhur Əcrumiyyədə var bu. Və Əcrumiyyənin şərhində. Məsələn, orada kəlamı yani alim necə vəsf edir? Deyir ki, kəlam olur ki, fayda ifadə eləsin. Yani o, ondan fayda hasıl olsun. Yani qabağındakı bilsin ki, sən nə deyirsən. Kəlam budur. Fərq etməz. İstər ləfz ilə olsun. Yani məsələn, mən deyir, siz mənə sual verirsiniz ki, sənin adın məsələn, yuqardır. Mən deyirəm ki, həm, bəli. Mən neynədim? Dil ilə dedim bunu. Fayda hasıl oldu. İndi mən bəli deməyim. Götürün bir kağıza yazın bəli. Sizə bunu göstərin. Bu sizin üçün cavab oldu. Cavab oldu. Və ya nə yazmayım, nə də dil ilə deməyim. Bir dənə başımı aşağı eləsəm belə, işarə etsəm, sizin üçün bu cavab oldu, düzdürmü? Məsələn, ona görə qayda qoyub ki, orada kəlam odur ki, ondan fayda hasıl olsun. Fərq etməz. O ləfz olsun, yazı olsun və ya işarə. Subhanallah. Bu Mu'tazilənin kəlamı qoyduğu qaydadır. Mu'tazilənin kəlamı qoyduğu qaydadır. Çünki biz kəlamı bu cür götürsək, sonra Mu'tazilə bizə deyəcək ki, Allahın Musa ilə danışması da bu cürdür. Və kəlləm Allah Musa təklimə, Allah Musa ilə danışdı, yəni işarələrlə. Çünki kəlam odur ki, ondan fayda hasıl olsun. Şərt deyil ləfsində, hətta işarə olsa da olar. Ona görə olub belə şeylər. Hətta qramatikaya salıblar öz etiqadlarını, hansı ki, ərəblər bu ləfsi bu cür işlətməyiblər. Ona görə İbn-i Qeym Rəhməlullah Səvaqül Mürsələdə İstavanın ərəb dilçiliyində növlərindən danışanda cəmi 4 dənə növü gətirir. Ərəb dilçiliyində, yəni 4 dənə növünü gətirir. Qoy olsun 5-6, yəni bundan artıq olmaz. Hər bir halda bizim üçün önəmli olan bu deyil. Önəmli olan Quranda istava ləfsi necə gəlib? Çünki dəlil Qurandan götürülüb. Bu məsələdə bizim dəlilimiz Quran, yəni Quran ayəsi üzərindədir. Və münaqişə də bu ayələr üzərindədir. Və Quranda da istava ləfsi 3 cür gəlib. Daha doğrusu 2 cür. Biri gəlib mutlaq olaraq. Mutlaq, yəni hərfi cərsiz. Ön qoşma olmadan. Bizim dillər. Bir də var müqayyət gəlib. Yəni, hər hansı hərfi cədlərlə. Bir gəlib ilə, istiqamət. Bir də alə.
Mesela bu formada istiva, mutlak ve mukayyet. Mutlak odur ki yani hiçbir harfi cari yoktur. Mesela fikir ver. وَلَمَّا بَلَغَ أَشُدَّهُ وَاسْتَوَى Kasas surası 14. ayədir. Eğer istava, istava sözü, harfi cərsiz gəlsə bu cür. Mənası odur ki, kamulə, yəni kamilləşdi. Necə ki, Musa aleyhisselam barəsində. Deyir ki, o güclülük çağına çatdı və kamilləşdi. Deməli, istava nə mənanı verdi? Mütləy gəlsə. Mütləy gəlsə. Bax, bu bir önəmli qaydadır ki, Ərəb dilində kəlmələri saxtak götürmüyor. Məsələn, İbn-i Qeym Rəhməllah Savaqül Mursələdə bu arada geniş danışır. Hətta 50 vacih gətirir, 50 növ gətirir, bu məsələdən danışır. Yəni, ən böyük problem budur ki, Ərəb dilində kəlmələri fərd olaraq götürürlər. Amma Ərəb belə götürmür. Ərəb kəlmədən məna başa düşür necə? O kəlmənin yanında olan kəlmələrə əsasən. Ona görə istiva kəlməsi mütləq gələndə budur. Yəni kamilləşmək. Ancaq bir də Quranda gəlib müqayyət. Müqayyət, yəni hər hansı bir kəlmə ilə yanaşı. Və Quranda iki növ gəlib. Bir ilə, hərfi cəri ilə, məsələn, Sümmə istiva ilə səmə, vəhiyyə duxan. Fussilə surası 11. ayə. Yəni Allah Subhanahu taala duman halında olan səmaya yönəldi. Yəni istiva ilə mənasında gələndə bu mənadadır. Yəni iradə ilə, bir niyyət ilə bir şeyə yönəlmək, bir şeyə qəsd etmək. İstava ilə hərfi cəri ilə gəlsə. Bir də Quranda gəlib istava alə hərfi cəri ilə. Məsələn, litəstavu alə buhurihi. Zuxruq surası 13. ayə. Yəni Allah Subhanahu taala burada danışır heyvanlardan, mini heyvanlarından. Və Allah Subhanahu taala onları bizə nə üçün, bizim üçün nə üçün xalq edib? Falan-falan səbəblərə görə o səbəblərdən də biri budur. Litastavu ala zuhurihi. Onların üzərinə minəsiz. Fikir ver, istava litastavu ala. Hərfi cəri ilə gələndə üzərinə çıxmaq mənasını verir. Bu ərəbində belədir. Və ya məsələn Hud surəsində Allah Subhanahu taala buyurur: وَاسْتَوَتْ عَلَى الْجُودِ Nuh Aleyhisselamın kəmisi barəsində ki, o, dağın üzərinə qərar tutdu. Orada da istava sözü alənə gəlir. Və məsələn, Fatih surası 29. ayə فَاسْتَوَى عَلَى سُوقِهِ فَاسْتَوَى عَلَى سُوقِهِ Öz kökü üzərində qərar tutdu. Yəni, istava alə hərfi cəri ilə gələdə bu mənanı verir. Yəni, kim bundan əksini iddia etsə, Ərəbin bilmədiyi bir şey iddia etmiş olur. Yəni, Ərəb deyir ki, sən mənim dilimlə danışırsansa, mənim dilimdə belə bir qayda yoxdur. İstava, alə hərfi cəri ilə gələndə mənası budur. Qərar tutmaq, üzərinə yüksəlmək və s. Və bundan da çox ayələr var. Yəni, mən hansı ki, üst dördünü qeyd elədim. İstava kəlməsinin alə hərfi cəri ilə gəlməsi. Bütün yerlərdə bu mənalanı verir. Yüksəlməyə qərar tutmaq və s. İndi fikir verin, Quran-ı Kərimdə Allah Subhanahu taalanın ərşə istavasından bəhs edən ayələr necədir? Hamısında alə hərfi cəri ilə gəlir. Məsələn, Ar-Rəhmanu aləl arş istava. İstava alə hərfi cəri ilə gəldi. Və ya huvəlləzi xaləqəs səməvat vəl ərdə fi sittətə əyyən sümmə istava aləl arş. Məna qətidir. Və bu mənada qeyr bir məna iddia edən dəlil gətirməlidir. Hə, biz deyəndə ki, dəlil gətirməlidir, onlar belə bir dəlil gətirirlər. O da məşhurdur, çoxsunuz da bəlkə bilir bunu. Bir şeirdir, bir kupletdir. Qad istava bişrun aləl iraq, min xeyri seyfin və da min mihraq. Yəni, bişir iraqı istila etdi, qılınsız və qansız. Orada gəlir ki, bişrun qad istava aləl iraq. Gətirirlər ki, istava kəlməsi bu şeirdə alə hərfi cəri ilə gəlir, amma mənası istila etməkdir. Qad istava bişrun aləl iraq. Mənası, yəni,
düzdür, mənasız o mənanı vermir, hələ onların dediyi kimi qəbul etsək. Necə Şeyh Hüseymin deyir. Deyirsə, məna da o mənanı vermir. Hələ güzəşd eləsək və desək ki, hə, tutaq ki, siz deyən mənanı verir, yəni istila mənasını, onda biz deyirik ki, bu şeyir kimi şeyridir? Yo, yo. Ümumiyyətlə, xristiyan olsun, kim, kimdir müəllifi? Yəni, etibarlıdır kimdir? Heç müəllifi bilinmir. Bu şeirin müəllifi bilinmir. Yəni, ərəb dilində şeirdən dəlil gətirmək var. Fərq etməz, la, cahiliyyə şeirlərindən. Cahiliyyə şeirlərindən dəlil gətirmək şərəfdir. Çünki cahiliyyə dövrü ərəblərin şeiridir, çoxlanmayıb, hələ saftır, bədəvi ərəblərin şeirləri. Yaxşı, bu kimin şeiridir? Bilinmir. Baxma ki, bu o mənanı da verir. Həmçinin bu ayədə iki dənə məsələ var. Huve allazi xalaqa s-semavati vel-arda fi sittati ayyamin summa istawa alal-arş. O Allah hansı ki göyləri və yeri 6 gündə xalq etdi, sonra ərşə istiva etdi. Bu ayədə istawa ala ləfsindən savayı iki dənə də ləfs var ki, bu da birbaşa əhl-i sünnətin etiqadını təsdiqləyir bu məsələdə. Onlardan biri arş kəlməsidir. Əgər bu ayənin mənasını onların zənn etdiyi kimi götürsəydik, məsələn belə, Allah subhanahu taala göyləri və yeri 6 gündə xəlq edəndən sonra ərşi hökmü altına aldı. İndi sual ortaya çıxır. Göy və yer Allahın hökmündən kənardadır? Cavab yox. Axı Allah subhanahu taala göyə və yerə istavadan danışmadı. Onda biz deyirik ki, fa innahu istava alal qamar, istava alal şems, istava alal ard. Var şəriətdə belə şey. Allah günəşi, ayı, günəşə, aya istava etdi. Çünki bunlara görə hökmə altına almaqdırsa, onda bunların hamısı deyilməlidir. Amma Quranda istava kəlməsi ki, alə hərfi cəri ilə 7 yerdə keçir, fikir verin, hamısında nədən danışılır? Arşdan. Məgər tək arş Allahın hökmündədir. Bu özü dəlildir ki, söhbət o deyil. Zaten istava alə hərfi cərini o mənanı da vermir. İkinci məsələ də sümmə ləfsidir. Sümmə tərtibdir. Bunların mənası ilə götürsək ki, istav ilə hökmü altına aldı. İndi mənasına baxın. Allah göyləri yeri yaradandan sonra ərşi hökmü altına alır. Yəni, göyləri yeri xəlq etməmişdən qabaq, ərş onun hökmündən kənarda olub. Çünki sümmə onu tələb eləyir. Sonra... Göyləri yeri 6 gündə yaratdı, sonra ərşi hökmü altına aldı. Bunlar hamısı küfürdür. Burada başqa bir məna da var. Əgər istavaya bu mənada istav ilə mənasını yükləsək, onda elə çıxır ki, göyləri yeri xəlq etməmişdən qabaq, ərş başqa birisinin hökmü altında olub, onun mülkü olub, və sonra Allah subhanahu taala onu istila edib. Çünki istila mənası, sözünün mənası budur. Kimin sökmü altındadır? Sən gedib onu istila edirsən. Yəni, var gücünlə ələ keçirirsən. Bütün bunlar Allah subhanahu taala təndir. Hamısı. Yəni, onlar əslində Allah subhanahu taala tən edən qövmdirlər. Özlərində xəbəri yoxdurlar. Həmçinin onlar bu məsələdə dəlil gətiriblər Quranda olan maiyyə ayələrini. Yəni, məsələn, o ayələr ki, Allah subhanahu taala deyir ki, siz haradasınızsa, Allah oradadır. Hadis surəsində. Və Mücadələ surəsində 4 nəfər söhbət edirsə, 5-incisi Allahdır, 5 nəfər 6-incisi Allahdır. Bundan çox az olsun, neçə nəfər olsun, siz haradasınızsa, Allah oradadır. Mücadələ surəsində olan ayə. Bu ayələri götürüblər və bu ayələr ilə Allah subhanahu taalanın uluv sifətini, yəni zatı uluvluğunu inkarləmək istəyiblər. Və əhl-i sünnə və cəmanın bu məsələdə bunlara cavab belədir. Əhl-i sünnə və cəma deyir ki, əslində Allahın ma'iyyə sifəti, ma'iyyə, yəni ərəb dilində hərfi cərk var, ma'a. Ma'a, yəni birlikdə. O hərfdən götürülüb. Ma'iyyə, yəni Allahın
birlikdə olma sifəti. Bu ayələrə əhl-i sünnətə dəlil gətiriblər. Ki bu ayələr dəlildir ki Allah Subhanahu taala ərşinin fövqündə deyil. Və bizim cavabımız belədir. Birinci əhl-i sünnə Allahın zatı uluv və istava kimi feyli sifətini də qəbul etdiyi kimi Allah Subhanahu taala maiyyə sifətini də qəbul edir. Yəni onlar bunu bizə elə dəlil gətirirlər ki güya biz Allah Subhanahu taala maiyyə sifətini inkar edirik. Biz inkar etmirik ki, biz bunu da qəbul edirik. Biz hamısını qəbul edirik. Sizsiz, nəfsinizə və etiqadınıza uyğun olanı qəbul edib, uyğun olmayanı rədd edən. Ona görə Quranda maiyyədə iki növ gəlib, iki cür gəlib. Onlardan biri ümumi mənadadır, bir də ki, xüsusi mənada. Məsələn, ümumi mənada olan maiyyə budur ki, məsələn, və huvə məəkum eynə məkuntum. Hadis surəsində. Siz haradasınızsa Allah oradadır. Bu, maiyyənin dəllidir, ümumi maiyyədir. Yəni, Allahın ümumi birliyi. Yəni, fərq etməz. Müsəlman olsun, mömin olsun, kafir olsun, insan olsun, heyvan olsun, canlı olsun, canlısı olsun. Fərq etməz. Və huvə məəkum eynə məkuntum. Siz haradasınızsa Allah oradadır. Bu, ümumi maiyyədir. Bu birinci növdür. Yəni, Allah subhanahu aleyhi məxluqatı ilə necə? Elmi ilə, qüdrəti ilə. Bunun da dəlli gələcək. Bir növ var xüsusi maiyyə. Xüsusi maiyyədə iki növdür. Var şəxs ilə müqayyəd olan, var vəsf ilə müqayyəd olan. Şəxs ilə vəsf ilə nədir? Yəni, Allah bərabərdir xüsusi şəxslərlə. Bu Allahın maiyyəsidir, müqayyəd bir şəxs, şəxs ilə qeydli olan maiyyəsi. Məsələn, Tövbə surəsi 40-cı ayə. Allah Subhanahu taala orada peyğəmbərin dilindən deyir. Mağarada Abu Bakra Allah Rəsulünə deyir: "Lə təhsən. İnnəllaha ma'ana." Yəni üzülmə, Allah bizimlə bərabərdir. Yəni şəxs olaraq, şəxsdən söhbət getdi. Çünki o mağarada kim idi? Abu Bakrına Ömər. İnna Allaha ma'ana. Allah bizimlədir. Abu Bakrına Peyğəmbər sallallahu aleyhi ve sellem. Bir də var Allahın maiyyəsi. Muqayyad bi vasf. Yəni xüsusi vəsflərə, xislətə, xasiyyətə sahib olanma Allahın birliyi. Məsələn, İnna Allaha ma'a sabirin. Allah səbir edənlərindədir. Yəni kim səbir vəsfinə layiqdirsə Allah onadır. Nə ilə? Yəni, yardımıyla. Yaxşı, sual verə bilərsiniz ki, və bidətçi belə bir sual verə bilər. Yəni, ağla bu sual gələ bilər. Deyər ki, onda siz də Allahın maiyyə sifətini nə elədiniz bu ayələri? Təvillədiniz. Biz deyirik ki, bəli, biz təvillədik. Amma, sən ki, bizi təvildə iddiam edirsən, sənin təvildən qəsdin nədir? Əgər qəsdin odursa ki, biz bu ayələri zahiri mənasından çıxarıb, bu ayələrə məzəz hökmünü yüklədik, yox, belə elədik biz, belə eləmədik. Biz elə ayələrin zahiri hökmündən danışırıq. Biz ayələrin zahiri hökmündən danışırıq. Əgər siz təvil sözü ilə bunu qəsd edirsinizsə, biz belə eləməmişik. Hə, təvil sözü ilə qəsdiniz təfsirdirsə, Quran və sünnəyə uyğun və ərəb dilinin qaydasına uyğun təfsir etmişik. Yəni, ayırmışıq ki, maiyyəni ispat edirik. Bu təfsirimiz, fikir verin, o önəmli qaydadır. Bu təfsirimiz, bu sifətin, Allahın maiyyə sifətinin inkarına xidmət elədi, ispatına. İspatına. Bizim təfsirimizlə sizin təfsiriniz burada fərqlənir. Siz hansı ayəni təfsir etməyə qalxmışsınızsa, nəticə ona gətirib çıxar ki, ayələri inkar eləmişsiniz. Sizin təfsiriniz Allahın sifətlərinin inkarına qulluq edir. Bizim təfsirimiz Allahın sifətlərinin ispatına. Bu təfsir budur. Yəni, ayırdıq ki, Allahın maiyyəsi ümumidir, xüsusidir, şəxslə və sifilə müqayyəddir, qutardı. Bunun dəlli Quran və sünnə və ərəb dilidir. Çünki bunlarda problem nədir, yenə də deyirəm. Bu, inşallah gələn dərsdə mən bunu geniş danışaram. Yəni, onlar götürüblər kəlmələri tək-tək. Bu, onlarda problemdir. Amma ərəb dilində kəlmə tək olaraq fayda vermir.
Ta ki onu sən cümlənin içində salmadıqsa. Ərəblərdə ona siyaq deyirlər. Yəni, cümlənin gəliş üslubundan bilinir ki, bu cümlədəki o kəlmənin mənası nədir? Bayaqlar gördünüz, istəva, elə Quranda üç dənə mənaya gəldi. Amma kəlmə olaraq, kəlmə olaraq. Bu kəlmə təkdir, istəva. İndi mən sual verirəm. Qardaş, istəvanın mənası nədir? Yo, istəva, fərd olaraq, fərd olaraq. Heç nə deyə bilməyirsən sən. Çünki sən nə məna desən, deyəcəm, başqa mənası da var axı. Ona görə mən desəm ki, istəvanın mənası nədir? Sən deməlisən ki, məsələn, cümlədə işlət deyim. Əgər mən onu hərfi cərsiz işlətsəm, məsələn, bu ayədəki kimi. وَلَمَّا بَلَغَ أَشُدَّهُ وَاسْتَوَى Sən deyəcəksən ki, ey kamulə, yəni kamilləşdi. İlənə işlətsəm, ثُمَّ اسْتَوَى اِلَى السَّمَى deyəcəksən ki, yönəldi. Alə hərfi cəri ilə işlətsəm, deyəcəksən ki, yüksəldi, qərar tutdu, üzərinə çıxdı və s. Ona görə ərəb dilində bu qaydadır. Hərflər tək götürülməz. Məiyyədə belədir. Ərəb dilindən xəbəri olan və ya olmayan bir insana sual ver. Bu ayədən nə başa düşdün? Allah subhanətə Allah hadis surasında deyir. يَعْلَمُ مَا يَلِجُ فِي الْأَرْضِ وَمَا يَخْرُجُ مِنْهَا وَمَا يَنْزِلُ مِنَ السَّمَاءِ وَمَا يَعْرُجُ فِيهَا Yerdən nə sıxırsa, yerə nə girirsə, səmaya nə qalxırsa və səmadan nə inirsə, hər şey bilir o. وَهُوَ مَعَكُمْ اَيْنَ مَا كُنْتُمْ Niyə görə? Çünki siz haradasa Allah oradadır. وَاللَّهُ بِمَا تَعْمَلُونَ بَصِيرٌ Və bütün etdiklərinizi görəndir. Nə başa düşdün? Allahın bizimlə bərabərliyindən nə başa düşdün? Yəni Allah subhanahu taala elmi və görməsi ilə sinlədir. Çünki, baxın, istava, maiyyəni bidət əhlinin zənn etdiyi kimi, zatı bərabərliyi kimi qəbul etsək, əslində ma'a hərfi cəri mütləq olaraq bu mənanı vermir. Məsələn, Fətir surası 29-cu ayə, Muhammedun Rasulullah vəlləzinə ma'ahu. Muhammed Allahın Rasuludur, onunla bərabər olanlar. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmlə zatı bərabərliyə qalanda kafirlər də onun yanında idi, münafiqlər də. Söhbət bunlardan gedir, söhbət möminlərdən gedir. Yəni, vəlləzinə ma'ahu, onunla bərabər. Yəni, nə? İmanda onunla bir olanlar. Bu haqq yolunda onunla bir olanlar. Yəni, ma'iyyədən qəst tək o deyil ki, bir şeyin bir şeyə qatışması. Yəni, Allah bizimlədir, yəni zatı ilə bizə qatışıb, məxluqatına girib. Əsla. Əgər belə olsaydı, onda onların özlərinin bizə qarşı gətirdiyi dəlillər onların özlərinə qarşıdır. Məsələn, İnna Allaha ma'as sabirin. Allah səbir edənlərlədir. Onda Allah səbir etməyənlər nə deyil? Çünki onlara görə belə çıxdı. Bax, İnna Allaha ma'as sabirin. Allah səbir edənlər nədir? Əgər bu zatı bərabərliyidirsə, səbir edənlərin yanındadırsa, deməli səbir etməyənlərin yanında Allah yoxdur. Bəs o biri ayədədir, və huva məkum eynə məkuntum, sərdəsə Allah oradadır. Quranda tənakus, ziddiyyət var. Və Allah subhanət Allah deyir, tövbə 40-da, Lə təhsən innə Allahə mə'nə. Kədərləmə Allah bizimlədir. Yəni Allah subhanət Allah mağarədə idi, Allaha məkan verdi. Və Allah subhanət Allah Hud surəsi 46-cı ayədə. Musa aleyhissalamla Harun aleyhissalam Fironun yanına gedəndə onlara deyir, Lə təxafə və ikiliyidə gəlir. Bu laf dəhşətdir. Lə təxafə deyir, qoxmuyun, yəni ikimiz. İnnəni məəkumə mən sizin ikinizlə bərabərəm. Necə başa düşürsən? Yəni, Allah subhanətlə həmin anda Musa aleyhissalamla, yəni zatı bərabərliyi götürsək, Harun aleyhissalamın yanında idi, bütün məxluqatdan xali idi. Nə başa düşdün? Ayənin davamında deyir. İnnəni məəkumə. Mən sizin ikinizlə bərabərəm. Əsma'u və əra. Seçdir və görürəm. Subhanallah. Allah subhanallah özü deyir. Yəni, biz ayəni təvil etdik. Yəni, ayəni zahiri mənasından çıxartdı, ona məzəz yüklədi. Yox, vallahi. Biz ayəni elə zahiri mənasında götürmüşük. Fərqimiz ondadır ki, biz bu kəlməni tək yox, cümlənin içərisində götürmüşük. Və Quran, sünnə və ərəb dilçiliyi nəyi bizdən istəyir və bunun tələbinə cavab vermişik və bu cür də qəbul eləmişik. Həmçinin burada başqa bir məsələ də var. Bu da məsələn sual verilir. Deyilir ki, Allahın
uluv sifəti və maiyyət sifəti bir-birinə ziddir? Cavabdır ki, yox. Artıq bunu dediyim, biraz da xülasə edirəm. Bir, Allah subhanahu taala kəlamında heç bir ziddiyyət yoxdur. Allah subhanahu taala deyir, Ar-Rahmanu aləl arşi istəvə. Rahman ərşə istəvə etdi, yüksəldi. Və həmçinin deyir ki, və huvə məakum eynə məkuntum. Siz haradasa Allah da ortadır. Bu bir-birinə zidd deyil. Bidət əhli bunu əks görsələr belə zidd deyil. Çünki Allahın kəlamında heç bir ziddiyyət yoxdur. Ona görə İbn Teymiyyə rəhməhullah da Aqlu və Naql kitabında 1-ci cilddə 46-48-ci səhifələrdədir. Orada deyir ki, yəni əgər ağılla yəni əqillə nəql ağılla nəql yəni Quran və sünnə bir-birinə zidd kimi görünsə, əslində bu görünə bilməz. Qeyri-mümkündür. Şayət kimsə bunu iddia eləsə, bilin ki, ya ağılda nəsə problem var, ya da nəqildə. Nəqildə olan problem odur ki, gətirilən hədis dinlədirsə, ya səhih deyil, gətirilən ayətsiz bu məsələnə əlaqəsi yoxdur. Nəqildə problem var, ya da əqildə problem var. Kim ki, o Quran və sünnəni ağla zidd görübsə, onun öz ağlında problem var. Ki, o iki məsələni uyuşdura bilmir. Ona görə biz deyirik ki, bidət əhlinin ağlında problem var bu məsələdə. Çünki onların iddiasına görə Quranda ziddiyyət var. Allahın uluv sifəti ilə maiyyə sifətini bir-birinə zidd görürlər. Və Quranda ziddiyyət ola bilməz. Və ikincisi, biz əslində bu şeyi məxluqat üzərində də müşahidə edirik. Necə ki, Abu Hanifə rəhməhullah deyir ki, misal gətirir. Hansı ki, bir qadın ona gəlir, deyir ki, və huvə məakum eynə məkuntum. Bu ayəni, ya, hədis surəsindəki ayən axırındakı bu ibarəni sual verir. Deyir ki, siz haradasa Allah oradadır. Abu Hanifə deyir ki, bu ona bənziyir ki, sən uzaq bir məkanda olan dostuna məktub yazmışsan və deyirsən ki, narahat olma, mən sənəyəm. Amma həqiqətdə sən zatınla, onunlasan, onun zatına bitişmisən, qarışmısan ona, yox. Yəni, bu ərəb dilində işlənir və bu məxluqatda da görünür bu şey. Və məsələn, başqa bir misal Şeyhülislam İbn Teymiyyə rəhməhullah Aqidatul Vasatiyyədə gətirir bunu ay misalını. Məsələn, deyir ki, səfərə çıxan şəxs hamı bunu şahidə edir. Hara gedirsən, ay sənədir. Sən ayı ötüb kesə bilərsən, hara gedirsən, bir ay sənə gəzir. Deyir, səfərdə olan adam belə bir ifadə işlədir. Mən hara gedirəmsə, ay bizimlədir. Bax, ay əslində zatı ilə səmadadır, səmadadır. Bu həqiqətdir, həqiqətdir. Və ay bizimlədir deyəndə, həqiqətən bizimlədir, həqiqətən bizimlədir. Nə ilə? Nuru ilə, ışığı ilə, görüntüsü ilə və s. Fikir ver, hətta bu bir məxluq üzərində caizdir. Ay Allahın yaratdığı məxluqdur. Hətta onun üçün bu caizdir. Yəni, bidətçilərin ziddiyyət gördüyü bir şey ayda mümkündür. Zatı ilə səmadadır, həm də bizimlədir. Və sən təsəvvürlə, Xalikdə bu necə mümkün olmasın? Hansı ki, o, çəkilən və çəkilməyən bütün misallardan ucadadır. Və çəkdiyim misallar, Allah subhanahu taalanın zatı və sifətləri qarşısında heç nə deyər. Bu, əslən, misal deyilir. Misal deyilir bu. Yəni, Allahın zatına, yəni Allahın uluv və maiyyəsinə nisbətdə bu misal heç nədir? Biz bu misalı aciz ağlımızla çəkirik, bir-birimizi başa salmaq üçün. Yə deyirik ki, əgər məxluqda bu mümkünsə, Xalikdə necə? Həmçinin bunun eynisi, məsələn, başqa bir hədis də var. Allah subhanahu taala namaz qılanla qiblənin arasına girər. Və başqa ləfsdə gəlir ki, namaz qılan qabağına tüfürməsin, çünki Allahın vəchi üzü onun önündədir. Bu hədislər də eyni bu cürdür. Biz deyirik ki, bir, Allah subhanahu taalanın istəva sifətini də qəbul edirik, bu sifətini də qəbul edirik. Və biz deyirik ki, bəli, Allah subhanahu taala namaz qılanın önündədir. Qiblə ilə onun qabağındadır.
Bu təsdiqləyirik bunu. Biz bunu inkar eləmirik ki, bunu bizə dəlil gətirsinlər. Və burada heç bir ziddiyyət yoxdur. İkincisi, yəni həmin misala qayıdıram. Belə şey məxluqatda da mümkündür. Məsələn, sən düz bax üfüqə, günəş çıxır. Deyirsən ki, günəş mənə üzbəüzdür. Həqiqətdə üzbəüzdür ya yox? Həqiqətdə üzbəüzdür. Amma o, səmadadır. Özü gör, harada? Subhanallahil azim. Hətta bu məxluqda mümkündür. Sən üfüqdən çıxan günəşə bunu deyirsən. Üçüncüsü, yenə də Allah bütün misallardan uzaq. Və bunu çəkdiyi misal, Allah subhanət alanın bu məsələdəki zatı və feyli misalının yanında heç nədir. Yəni, misal çəkə bilmərik. Başa düşmək üçün çəkirəm. Ki, məxluq üçün mümkünsə, xaliq üçün necə? İndi qeyd edəcəyim məsələlər biraz qəlis məsələlərdir. Ona görə çalışacaq, mən başa salım. Siz də çalışın, biraz başa düşün. Yəni, yaxşı başa düşün. Ona görə lazımdır ki, yəni, dəqiq dinləyəsən bunu. Çünki şübhə özü, biz məcburuq bu şübhələri cavab verək. Mövzu gəndə Allahın istava, ulu sifəti vardır. Şübhələrdən biri də cihətdir. Cihət. Cihət, yəni, yön istiqamət. Məsələn, işıq hansı istiqamətdədir? Əllə işarə elədi, göstərdi yuxarıda. Bu qardaş sağımdadır, bu qardaş solda, bu qardaş öndə, divar arxamda. Bunlar hamısı istiqamətlərdir. Yəni, yön. Ərəblər deyir, cihət. Hansı ki, biz deyirik, cihət. Və bunlar bir də dəhli deyib ki, bütün cihətlər məxluqdur. Zahirən götürəndə düz deyirlər. Bütün cihətlər məxluqdur, çünki sonradan yaradılıb. Və belə deyiblər. Bir şey, bir şeydə ki, cihət var, deməli, o yerdə məxluq var. Və belə deyiblər. Hər məxluq bir cihətdədir, bir yöndədir. Həqiqətən də belədir. Ona görə deyiblər, əgər Allahın istava sifətini qəbul etsək, deməli, biz Allaha bir yön, istiqamət, cihət nisbət etmiş oluruq. Ki, bu da Allahın bir məxluqda olduğunu deməkdir. Çünki cihətlər məxluqdur. Sən desən ki, Allah filan cihətdədir, istiqamətdə göndə, hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm işarə edib. Dedi ki, şahid ol, yarə. Təbii ki, bidətçilər bu hədisləri qəbul etməzlər. Ona görə biz məcburuq onların bu iddialarına əqli cavab verək. Necə ki, İbn-i Teymiyyə rəhməhullah deyir ki, bidət əhlinin əsma və sifətlər və qeyr məsələlər olsun. Haq əhlinə qarşı dəlil gətirdiyi elə bir ağlı dəlil yoxdur ki, onun rəddi elə ağlın olmasın. Çünki, qardaşlar, sarih ağıl ki var, düzgün ağıl, axmaq ağıl yox, düzgün ağıl. Quran və sünnə təsdiqləyir, şəriət inkar edə bilməz və belə deyə bilərik. Şəriət ağla zid bir şeyi hökm olaraq qoya bilməz. Quran və sünnə ağla zid bir şeyi bəyan edə bilməz. Necə ayələrdə gəl, ləalləkum təqilun. Biz Quranı ərəbcə nazil etdik ki, siz bunu başa düşəsiniz. Əgər Quran ağla zid bir şeyi nazil etsəydi, biz bunu necə başa düşə bilərdik ağıllarımızla? Və bu məsələdə bizim cavabımız belədir. Biz bir deyirik ki, və mən bu cavabları Şeyxülislamın kitablarından toplamışam və hətta məsələ o qədər uzundur ki və istəməmişəm ki yəni bir kəlməni çıxarım. Çünki bir dənə kəlməni çıxartsam, elə bilir ki zəncir kimidir. Bir halqa ortadan çıxdı və salam, itirdim məsələni. Birincisi biz deyirik ki, cihət ləfsi mücməl bir ləfsdir. Mücməl nədir? Yəni onun təfsilatı ehtiyacı var. Yəni, üstü örtülü bir ləfsdir. Yəni, 100 dənə mənaya gələ bilər. Ona görə biz deyirik ki, sən cihət deyəndə nəyə qəst edirsən? Yön, istiqamət deyəndə sənin qəstin, məqsədin nədir? Çünki, bəzən bu ləfs ilə, yəni cihət ləfsi ilə Allahdan qeyri, mövcudatların olduğu istiqamət nəzərdə tutula bilər.
istiqamət deyəndə Allahdan qeyri mövcudların olduğu istiqamət nəzərdə tutula bilər. Məsələn, bu qapı bir istiqamətdədir, amma Allahdan qeyri bir mövcuddur. Düzdür mü? Bəzən bu nəzərdə tutular. Bu zaman cihad nə sayılır? Məxluq sayılır. Bəzən cihad Allahdan qeyri mövcudatların olduğu istiqamət nəzərdə tutulur. Məsələn, qapı bu yöndədir. Bu mənada cihadı götürsək, bu mənada, baxa, ümumən cihad demirik. Deyirik ki, bu mənada olan cihad nədir? Məxluqdur. Sonradan yaradılır. Məsələn, ərşin göylərin varlığı kimi. Məsələn, ərş, göy, yer və gördüyümüz hər şey hərəsi bir istiqamətdədir. Yəni, hərəsi bir cihətdədir və bu mənadakı cihət nədir? Məxluqdur. Çünki sonradan yaradılır. Ancaq bəzən də bu cihət ləfsi ilə Allahdan qeyri mövcudun olmadığı bəzən də bu cihət ləfsi ilə Allahdan qeyri heç bir mövcudun olmadığı istiqamət nəzərdə tutula bilər. Bu mənada nəzərdə tutulan cihət də aləmin fövqü sayılır. Aydındır? Yenə təkrarlayıram. Bəzən də cihət, yəni yön, istiqamət ləfsi ilə Allahdan qeyri mövcudun olmadığı istiqamət nəzərdə tutula bilər. Məsələn, ərşin fövqündə Allahdan qeyri nə var? Bəzən də cihət ləfsi ilə fikir ver. Allahdan qeyri heç bir mövcudun olmadığı istiqamət nəzərdə tutula bilər. Bu mənada cihad işlənəndə nəzərdə tutulur bir dənə şey, aləmin fövqü. Bu mənada Allah bir cihətdədir. Bu mənada. Baxa, mən demirəm Allah cihətdədir. Qeyd deyirəm, bu mənada. Və belə deyə bilərik. Deyə bilərik ki, cihət ləfsindən var olan bir mövcud olan bir şey qəsd edilə bilinəcəyi kimi, aləmlərin kənarı kimi qeyri-mövcud olan bir şey də qəsd edilə bilər. Cümlələr dəqiq daha. Çünki aləmin fövqündə mövcudat var, Allahdan savayı. Yəni, bir məxluq var. Hə, indi cihət ləfsindən nə danışırsan? Çünki sən cihət ləfsini deyəndə məxluqatla bağladın. Dedin ki, cihət məxluqdur. Cihət odur ki, onda məxluq var filan bu məkan. Ona görə bu məsələdə təfsilata girsin. Məsələn, bir insan desə ki, Allah heç bir cihətdə deyil. O düz deyir, ya səhv deyir? Qardaş deyir, səhv deyir. Qardaş, hə? Və ya desə ki, Allah bir cihətdədir. Yəni, hökum verə bilmirsən, düz deyir, ya səhv deyir. Fikir ver, bir insan desə ki, Allah bir cihətdədir, bir istiqamətdədir, bir göndədir desə, və ya belə desə, Allah bir istiqamətli deyil. İnkar etsə və ispat etsə. Sən niyə deyə bilməyəcəksən ki, düz deyir, nə də deyə bilməyəcəksən, səhv deyir. Ta ki, onun qəsdini bilmədiyicə. Ona qədər bir şəxs desə ki, Allah heç bir cəhətdə deyil. Onda biz onu deyərik. Sən bu cəhət, istiqamət, yön, ləhsi ilə nəyi qəsd edirsən? Mövcud olan məxluq bir şeyi bunu qəsd edirsən, əgər belədirsə, heç şübhəsiz Allah heç bir məxluqatın daxilində deyil. Bu mənada heç bir cəhətdə deyil. Yox, sən əgər cəhət ləfsi ilə aləmin kənarını, yəni qeyri-mövcudluğu, məkansızlığı nəzərdə tutursansa, biz buna nə deyirik? Bəli. Çünki Allah aləmi fövqündədir. Xülasə, cihət ləfsi ilə
cihad lafzıyla iki şey nəzərdə tutula bilər. Cihad lafzıyla biri yaradılmış mövcud, baxın, mövcud ma'dum. Nə deməkdir? Mövcud, mövcuddur. Ma'dum da yəni qeyri-mövcud. Necə, məsələn, Şeyhülislam deyir, məsələn, rafislərə görə mehdi nədir? Qeybdə mövcuddur. Bizə görə ma'dumdur. Yəni qeyri-mövcud. Ma'dum mövcudun əksidir. Və ona görə şeyh deyir ki, cihət ləfsi ilə iki şey nəzərdə tuta bilər. Biri, yaradılmış, yəni, yaradılmışsa, yəni nə? Məxluq. Biri yaradılmış, yəni məxluq olan mövcud, digəri də qeyri-mövcud olan ma'dum mənasında iki şey nəzərdə tutula bilər. Və biz bilirik ki, əgər sənin cihət ləfsindən qəstin qeyri-mövcud olan, qeyri-məxluq olan budursa, biz deyirik ki, bəli, bu yalnız aləmin fövqü üçün mümkündür. Və Allah da aləmin fövqündədir. Cihad ləfsi ilə qəstin sonradan yaradılmış bir mövcud nəzərdə tutulursa, Allah subhanətə Allah bundan münəzzəhdir. Çünki Allah subhanətə Allah xaliq məxluqatından ayrıdır zatı ilə. Və o, bu məxluqatı yaradanda öz daxilində yaratmadı. İblis Allahın zatında deyil. Allahu Akbar. Bidətçilərə görə iblis və şeytanlar Allahın zatında fırlanırlar. Bu kafirlər hamısı. Biz deyirik ki, Allah subhanahu teala məxluqatından ayrıdır. Və Allah subhanahu teala məxluqatı öz zatında xəlq etməyib. Və məxluqatı öz zatının kənarında xəlq edib də sonradan məxluqatın içinə daxil olmuyor. Allahın zatı məxluqatının zatından ayrıdır. Və xaliqin zatı, məxluqun zatından ucadadır. Məsələn, belə bir söhbət düşəndə bu məsələ nə? Əhli bidədən biri mənə demişdi ki, sənin bu dediklərin ağla ciddi. Hamısı ağla uyğundur. Heç bir ağıl sahibi bu dediklərini inkar edə bilməz. Mən də ona qayıdıb dedim ki, fərz edək ki, mənim bu dediklərim biraz ağla uyğun gəlmir. Amma hər bir halda mənim bu dediklərim sizin o sözünüz kibara. Allah məkanətinin içində nə də çölündə. Bu sözdən ağla daha yaxındır. Çünki onlar ki, dedilər Allah məkanətinin içində nə də kainətin çölündədir. Bir uşağı bunu dinən. Ona başa düşəcək. Allahın yoxluğunu dilə gətirdin sən. Hər halda bizim sözümüz bu sözü dilə gətirənlərin ağlından ağla daha yaxındır. Və burada məsələn bidət əhlinin yəni bu cihət söhbətini ortaya atmaqda əsas iki nəqəsdi var. Bir Allahın zatı uluvunu inkar etmək. Bir dənə də rüyyətullah məsələsini Allah subhanətə alanı qiyamət günü görmək məsələsini inkar eləmək. Yəni, cihad ləfsi ilə onlar bunu ortaya atırlar. Amma elə bir uçurma düşüblər ki, özləri fərqində deyirlər. Bütün gətirdikləri qaydalar, bütün dedikləri sözlər, hamısı onları Allahın yoxluğunu ispat etməyə aparır. Elə bir ki, onlar Allahın yoxluğunu ispat etmək istəyirlər bizə. İndi deyəcəyimə xüsusən fikir verin. Yəni, kim bunu başa düşsə, layiqincə. Bu məsələdə əsas qaydanı götürdü. Hətta deyəcəyim bu məsələni başa düşdüyü üçün kifayətdir. Baxın, əslində belə götürəndə, biz ki, dedik cihət mücməl bir nəfsdir. Bununla mövcud, qeyri-mövcud ma'dum da nəzərdə tutula bilər. Bütün bunlardan sonra bir şey ortaya çıxır. Deməli, cihət, yön, istiqamət, nəzəri, nisbi bir şeydir. Həqiqi var olan bir şey deyil. Və əslində, bu mənada götürsək və onların dediyi kimi, cihətin sonu yoxdur. Siz cihət üçün son tapa bilərsiniz,
Yəni baxma, ümumi mənada mövcud olan cihat mənasını son tapa bilərəm. Ərş mövcud olan cihatların sonudur. Amma biz dedik ki, cihat ləfsindən tək bu məna qəst edilmir axı. Qeyri mövcud da qəst edilə bilər. Yəni aləmin fövqü. Bu mənada götürsək, cihat ləfsi heç bir məna daşıyır. Yəni cihatın sonu yoxdur. Fikir verin. Cihatın sonu yoxdur. Bunlara görə də Allah heç bir cihətdə deyil. Deməli, sonu olmayan bir şeydə var olmayan bir şey yox deməkdir. Sonu olmayan bir şeydə, yəni nədə cihətdə var olmayan Allah yox deməkdir. Çünki cihətin sonu yoxdur. Cihət sonsuzdur. Sən desə Allah heç bir cihətdə yoxdur. Yəni sonsuz olaraq Allah heç bir yerdə yoxdur. Allahu akbar kəbir. Bunu başa düşdünüz? Deməli, dərsi başa düşmüşsünüz. Və sonra başqa bir şübhə. O da məkan. Ət-təhayyüz məsələsi. Ət-təhayyüz, yəni yer tutmaq. Məkan məsələsi. Onlar deyiblər ki, Allah subhanətə alanın ərşinin fövqündə olduğunu ispat etsə, biz demiş oluruq ki, Allah cisimdir. Niyə? Çünki fəlsəfəçilər qora hər cisim təhayyüzdür. Yəni, yer tutub. Yəni, Allaha məkan verdin. Bu sual, bu şübhənin cavabında deyirik. Deyirik ki, məkan və təhayyüz məsələsi də, yəni yer tutmaq məsələsi də, eyni cəhət ləfsi kimidir. Yəni, mücməl bir kəlmədir. Mücməl. Təfsilata ehtiyacı var. Yəni, sən məkan deyəndə nəyi qəst edirsən, onu bizə birinci deməlisən. Ümumiyyətlə, məkan dedikdə, hüdud daxilində, hüdud yəni məhdudiyyət, hüdud daxilində mövcud olan bir yer nəzərdə tutulur. Məkan deyəndə, yəni əsasən nəzərdə tutulan budur. Hüdud daxilində mövcud olan bir şey. Yəni bugün insanların bu sözdən, məkan sözündən qəsd etdiklər məna budur. Onlar məkan nəyə deyirlər? Bir şeyin ki, hüdudu var, məhduddur, bu məkandır. Və onlara görə hər cisim təhayyüzdür. Yəni, məkan sahibidir. Çünki hər cisim onlara görə arazdır. Araz da özü, yəni, öz varlığı ilə qaim deyil. Yəni, ayaq üstə durması üçün nəyəsə ehtiyacı var. Yəni, lor dildə məkana. Amma məkan üçün bir də ikinci məna var. Məkan həm də məkansızlıq deməkdir. Fikir, məkan həm də məkansızlıq deməkdir. Yəni, heçlik. İndi onu izah edəyəsəm. Yəni, məkan ləfsi ilə əslində məkansızlıq da qəst edilə bilər. Bu halda yenə də aləmin fövqü nəzərdə tutulur. Çünki məkandan qəsdin nədir? Birinci onu araşdırmaq lazımdır. Çünki bunlar Allah bir məkanda ola bilməz və ya siz dediniz ki, Allah bir məkandadır, bunların bizə atdıqları söz, nəzərdə tutduqları məkan nədir? Aləmin fövqü. Çünki biz demirik ki, Allah aləmin içindədir. Biz deyirik, Allah aləmin fövqündədir. Ona görə bunların ibarəsi ilə götürsək, bunların öz sözü ilə götürsək, məkan həm də məkansızlıq anlamına gəlir. Və bu mənada nəzərdə tutulan aləmin fövqüdür. Və fikir ver. Bu mənadakı məkan həqiqi olan, məhdud olan demək deyil. Aləmin fövqü məhduddur. Bu mənadakı məkan məhdud da deyil. Qaydanın üstünə xətt çəkdik. Və əslində bu mənadakı məkan məxluqat xəlq olunmamışdan da qabaq var idi. Çatı? Onda Allah harada idi? İstəyirsən buna məkansızlıq denən, istəyirsən məkan denən, bu artı sözlə oynamaq. Fəlsəfəçilərin var, sözlə oynayırlar. Bu, budur. Ona qəsd önəmlidir. Çünki bunlar bizə deyəndə ki,
siz Allah'a məkan verdiniz, məkan nisbət etdiniz, qəstləri aləmin fövqidir. Onların qəsti nədir? Aləmin üstü. Biz onlara deyirik ki, məkan deyəndə siz nəzərdə tuturdunuz ki, məhdud bir şey. Aləmin fövqü üçün həd yoxdur axı. Həd yoxdursa, deməli ora məkan deyil. Hətta məkan adı versəz də, məkansızlıq anlamında bir məkandır. Və bu mənadakı məkan məxluqat xəlq olunmamışdan da qabaq var idi. Onda Allah harada idi? Çünki bu mənadakı məkanın cihət kimi sonu yoxdur. Yenə də qayıdırıq. Sonsuz, sonu olmayan bir şeydə var olmayan bir şey yoxdur. Aydındır. Düz, mən çox şey qeydiləmişəm, istəmirəm, yəni dərsi çətinləşdirim. Və son olaraq, axırıncı bir şübhəni qeydiləmək istəyirəm. O da yerin kürə şəklində olmasıdır. Yəni, belə bir şey ortaya atıblar. Deyirlər ki, yer kürə şəklindədir. Məsələn, biz deyəndə ki, dua edən əllərini ucalıq istiqamətinə qaldırır. İndi yer kürə şəklindədir. Biri yuxarı qaldırır əlini, biri aşağı qaldırır. Biri sağa, biri sola. Belə bir dənə çox axmaq fikir deyiblər. Nəyə qura axmaqdır? Çünki nə Quran bunu təsdiqləyir, nə sünnə, nə ağıl, nə də elm. Hər şey bunu rədd edir. Yəni, məsələn, Quran və sünnəni qoysan kənara, ağıl və elmlə də danışsa, yəni də ağla və elmə müxalifdirlər. Hələn Quran və sünnədən danışmıram. Və bu məsələni, məsələn, müasir dünyəvi alimlər şərh eləyiblər. Yəni, yerin üstü, altı, yəni şimal, canın məsələləri. Və əxi, Şeyxülislam İbn Teymiyyə rəhməhullah yəni təsəvvürlə ki, 7-8 əsr bundan qabaq öz kitabında bunları deyir. Yəni, yerin kürə şəklində olmasını və onların bu şübhəsini cavablandırır. Hansı ki, eyni ilə bugün coğrafiya alimlərinin dedikləri ləfs ilə eyni üstə düşür. Nə bir kəlmə artıq, nə bir kəlmə əksik. Hansı ki, İbn Teymiyyə rəhməhullah bunu Əl-Arşiyyə risaləsində həmsinin Kitab-ül-Əsmai və Sifət 2-ci cild 114-cü səhifədə bir də Fatavada 6-cı cilddə deyir. Eyni ilə Şeyxülislamın dediklərini deyirəm. Şeyx nə deyir? Deyir, bəli. Yer kürə şəkillidir. Və yer kürəsi səmanın içindədir. Necə ki, yumurta öz qabığı içində olduğu kimi. Fikir verin, ha. Bunu neçə əsr bundan qabaq. Səma yer kürəsini hər tərəfdən əhatə edir. Və yerin şimalı, cənubu deyəndə alt, üst nəzərdə tutulmur. Bir dənə şey deyim ki, bu deyilənləri bugün dünyada alimlər hamısı təsdiqləyir. Yəni, heç bir ixtilaf yoxdur. Yerin şimalı, cənubu deyəndə alt, üst nəzərdə tutulmur. Çünki istər şimal, istər cənub olsun, hamısı yerin üzüdür. Vəkül art, yerin üzüdür. Şimalda olan da yerin üzərindədir və başı üstündə səma var. Cənubda olan da yerin üzərindədir və başı üstündə səma var. Yer üzünün aşağısı cənubdur kimi ifadə nə ağılda var, nə elmdə, nə sünnədə, nə də şəriətdə. Yer üzünün aşağısı cənubdur. Belə bir ifadə yoxdur elmdə. Çünki cənub da yerin üstüdür. Başı arz deyil, yerin üzəri deyil. Məsələn, canubda yaşayanlar yerin üzərində deyil, canub da yerin üzəridir. Yerin aşağısı bəs nədir? Şeyx deyir. Yerin aşağısı yalnız və yalnız onun ortası içində olan mərkəz nöqtəsidir. Şeyxülislam deyir, ha bunu. Yerin üstü onun hər tərəfindən üstü sayılır. Yerin altı isə yer üzünün altında olan
yer üzünün altında olan yerin mərkəzidir. Və o mərkəzə nisbətdə yerin hər tərəfi üstdür. İstər şimal, istər cənub olsun. Yer üzünün hər tərəfindən, baxa, istər şimal, istər cənub olsun. Yer üzünün hər tərəfindən mərkəzə doğru aşağı sayılır. Mərkəzdən isə istər cənub olsun, istər şimal, hər tərəfdən yer üzərinə doğru yuxarı sayılır. Deməli, şeyx deyir, dünyanın üstündə onun aşağısı anlamı yoxdur. Dünyanın aşağısı yer kürəsinin içərisində olan yerin mərkəzidir. Hansı ki, o mərkəz yerin üstünə nisbətdə, fikir ver, hansı ki, o yerin mərkəzi, yerin üstünə nisbətdə o aşağılığın sonu, nəhayətidir. Ondan sonrası da üst sayılır. Yəni, belə deyim. Fərz edək ki, bir insan yeri qazır. Məsələn, şimaldan qazır. Fərqi yoxdur, cənubdan qazsın. Hamısı yerin üstüdür. Qazır. Bunların fikrincə belə olur. İnsan yeri qazanda yuxardan aşağı gedirsən. Bunların fikrincə xəyalən deyirəm. Yeri qazmaq mümkün deyil ki, sən bunu edəsən. Xəyali olaraq, zihni olaraq bu misalı gətirirəm. Yəni, yerin üstündən qazsan, üstdən aşağı qazmış olursan. Onda elə çıxır ki, altdan çıxanda necə çıxacaqsan? Yox. Mərkəzə nisbətdə hər tərəf üstdür. Bunu elm deyir. Və sən təsəvvürlə Şeyxülislam bunu kitablarında gətirib, və nə deyir? Deyir ki, hansı ki, yəni yerin üstündə aşağılıq yoxdur. Belə anlayış yoxdur. Yerin hər tərəfi üstdür. Yerin aşağısı onun mərkəzidir. Və hansı ki, o mərkəz yer üstünə nisbətdə yerin aşağılığının nəhayətidir və son nöqtəsi. O mərkəzdən o tərəfi aşağılıq yox, yenə də üst sayılır. Məsələn, fərz etsək ki, biz yer kürəsinin ən aşağı nöqtəsi olan mərkəzi də yarıb kestik. Bu zaman bizim mərkəz nöqtəni yarıb keçməyimiz yenə də üst yuxarı istiqaməti olacaq. Bunu elm də deyir. Ki versən, xulasa, Şeyxülislam deyir, xulasa, dünya səması yerin fövqündədir. Çünki elə müşahidə ilə götürək, hisslə. Necə Şeyx Əl-Əlbani deyir, rəhməhullah. Deyir, bir insan məşriqdən çıxsın, məğribəcən və sonra dönsün, gəlsin səfərinə başladığı yerə. O hara gedirsə geçsin, səma onun fövqündədir. Və salam. Və xülasə, dünya səması yerin fövqündədir və onu əhatə edib və dünya səması da dairəlidir. Və digər səma qatlarda bu cür. Və kürsü isə bütün bunları əhatə edir. Ərş isə kürsünün fövqündədir. Və bütün kainatın kürsüyə nisbəti balaca bir halqanın səhrəyə nisbəti kimidir. Kürsü də ərşə nisbətdə bu qədər cılızdır. Ərşin böyüklüyünü isə Qadir Allahdan başqa heç bir kəs bilə bilməz. Və ərş bütün məxluqatın və bütün cihətlərin və bütün məkanların son nöqtəsi və nəhayətidir. Ərşdən o yanası məkansızlıqdır və Allah da bütün aləmlərin üstündə olan ərşin fövqündədir. Kifayətdir. Şəhər vəllə. Əstəxə.